Oxuma, oxuma, oxuma. Kitab oxumağa vaxtınız yoxdursa, bizə qulaq asın. Oxuduqlarımızı sizə danışacağıq. Məşhur Amerikalı yazar, pedagog Dale Carnegie ünsiyyət nəzəriyyəsinin yaradıcısıdır. O, bu sahədə psixologiyanın nəticələrini praktikada göstərərək natiqlik qabiliyyətinin təkmilləşdirilməsi üzrə kurslar təşkil edib. Onun narahatlığa necə son qoymalı və rahat yaşamalı kitabında deyilir ki, problemlər haqqında nə qədər çox bilsək, həyəcanımız da bir o qədər az olar. Kitabın digər faydalı məsləhətləri isə bunlardır. 1. Bir problem ortaya çıxdıqda, əvvəlcədən hadisələrin inkişafının ən pis variantını özünüzə qəbul etdirin. Çünki onu qəbul etdikdən sonra bu sizi elə də çox narahat etməyəcək və sərbəst düşünərək vəziyyəti ələ ala biləcəksiniz. 2. İnsanlar keçmişdə etdiklərindən heyfislənib, gələcək barədə narahatlıq keçirirlər. Bunları kənara qoyaraq bugünlə yaşamalısınız. 3. Yorulmazdan öncə rahatlanmağı və istirahət etməyi öyrənin. Yeri gəlmişkən, yorğunluq zehni fəaliyyətdən irəli gəlmir. O, qorxu, həyəcan və narahatlıq kimi mənfi duyğulardan yaranır. Bunlara fikir verdikcə, onların təsirinə daha çox düşürük. 4. Biz şübhələndiyimiz zaman narahat olmağa başlayırıq. Bu barədə faktlar toplayaraq diqqətimizi onlara yönəltsək, problemləri daha asan həll edə bilərik. Dale Carnegie bu kitabda fərqli insanların hekayələrini bir yerə toplayaraq, hər kəsi problemlərdən xilas ola biləcəyinə inandırıb və onların düşüncələrini müsbət tərəfə yönəltməyə çalışıb.